Hər kəsə salam. Saat qurşaqlarına aid olan bir nömrəli test tapşırığının izahına baxaq. Burada 3 dənə məntəqə qeyd olunub və hər bir məntəqədə yerli vaxt göstərilmişdir. A məntəqəsinin coğrafi uzunluğu verildiyi halda bizdən B və C məntəqələrinin coğrafi uzunluqlarını istəyir. Biz coğrafi uzunluqları saat fərqinə əsasən tapa bilərik. Biz A məntəqəsinin coğrafi uzunluğunu bilirik. B məntəqəsinin coğrafi uzunluğunu tapmaq üçün A və B arasında saat fərqini tapaq. 20-20 çıxılsın 15-40 bu bərabərdir. 20-dən 40 çıxmaq, yəni burada biraz çətindir deyə. Ona görə biz 20-20-ni 20-dən 1 saatı, yəni 60 dəqiqəni 20 dəqiqənin üzərinə verməliyik. Ona görə bunu belə yaza bilərik. 20-ni 19, bu 20 dəqiqəni isə biz 80 formasında yaza bilərik. Yəni üstünə 60 dəqiqə gəlirik. 60 dəqiqədə 1 saatdır. Bundan buna pay verdik. Bu da edir 80 dəqiqə. Çıxılsın 15-40. Bu zaman biz bunları rahat şəkildə çıxa bilərik. Bu da edir 4 saat 40 dəqiqə. Deməli, A və B arasında 4 saat 40 dəqiqə vaxt fərqi var. Daha sonra biz 4 saat 40 dəqiqəni dərəcəyə çevirək. Bilirik ki, 1 saatımız 15 dərəcədir. Deməli, 4 saatımız olacaq. 4-ü vururuq 15-ə, 60 dərəcə. Və biz bilirik ki, 1 dərəcəmiz 4 dəqiqədir. Ona görə 40 dəqiqəmiz bərabər olacaq 10 dərəcəyə. 10 dərəcə buradan, 60 dərəcə buradan, ümumi etdi 70 dərəcə. Deməli, A və B arasında 70 dərəcəlik məsafə var. A 30 dərəcə şərq uzunluğundadırsa, B 30 üstə gəl 70 bərabərdir 100 dərəcə şərq uzunluğunda olacaq. Nəyə görə üstünə gəldik? Niyə çıxmadıq? Çünki şərqdə yerləşir. Şərqdə yerləşdiyini hardan bildik? Saatdan bildik. Çünki 20-20 15-40-dan irəlidir. Deməli, B məntəqəsi A məntəqəsindən şərqdə yerləşir. İndi isə C məntəqəsinin dərəcə ölçüsünü, yəni coğrafi uzunluğunu tapaq. Bu zaman isə B və C arasındakı saat fərqini ilk öncə tapmalıyıq. 21:00-dan çıxaq 20:20-ni, yenə də eyni qayda ilə 21:00-ı biz 20:60 formasında yaza bilərik. Çıxılsın 20:20 bərabərdir 20-dən 20 0 40. Deməli, saat 00:40-dır. 40 dəqiqə var burada. Biz qeyd etdik ki, 1 dərəcəmiz 4 dəqiqədir. Deməli, 10 dərəcəmiz də bərabər olacaq 40 dəqiqəyə. Deməli, B və C məntəqələri arasında da 10 dərəcəlik məsafə var. Ona görə 100-ün üstünə 10 dərəcə gəlirəm. Bu da eləyir 110 dərəcə şərq uzunluğu. Deməli, doğru cavabımız olacaq A bəndi.